Amerika Birleşmiş Ştatları Dövlət Katibi Anthony Blinken ve Müdafiə Naziri Lloyd Austin'in Kiev'e səfər ederek Ukrayna Prezidenti Volodymyr Zelenski ile görüştüğü təsdiqlənib. Görüş zamanı Ukrayna ve 15 müttəfiq ve tərəfdaş ölkəyə 700 milyon dollardan çox hərbi yardım ayrılacağı vəd olunur. Bu vəsaitin 322 milyon dolları Ukraynaya, qalanı NATO üzvləri ve diğer regional müttəfiqlərə ayrılacak. Təhlükəsizliyin təmin olunması məqsədilə Birləşmiş Ştatlar rəsmilərinin səfəri barədə məlumat onlar Ukraynanı tərk edəndən sonra açıqlanıb. Bu arada Avropa İttifaqının Rusiyaya qarşı növbəti sanksiyalar üzərində işlədiyi məlum olub. Times qəzetinə müsahibəsində Avropa Komissiyasının vitse-prezidenti Valdis Dombrovskis bildirib ki, İttifaq iqtisadiyyatına zərəri minimuma indirmək üçün Rusiya neftinin ithalı ilə bağlı məhdudiyyətlər hazırlanır. Biz 6-cı sanksiyalar paketi üzərində işləyirik və nəzərdən keçirilən məsələlərdən biri neft embargosunun müəyyən formasıdır, deyə vitse-prezident qeyd edib. Döyüşlərə gəlincə, Lugansk vilayəti hərbi administrasiyası regionun ateşi tutulması ilə bağlı məlumat yayıb. Qeyd olunur ki, son sutkada 3 çox mərtəbəli bina və 4 şəxsi ev yanıb. Administrasiya rəhbərinin sözlərinə görə Lisiçanskda neft emalı zavodu artıq 3-cü dəfə ateşə tutulub. Ən çox Lisiçansk, Severodonetsk və Rubejna şəhərləri ziyan çəkib. Fərda Abbasova, Ləman Təmirzadə, ASTV Xəbər.